Rasilə Əliyeva təkcə 15 yaşlı qıza deyil, bir çoxlarına psixoloji və fiziki zorakılıq tətbiq edib. O da məlum oldu ki, Lənkəran rayonunda erkən nigahın razılıq qiyməti 2500-4000 manat arasıdır. Deyilənə görə, hadisələr Rasilə Arif qızının kabinetindəcə həll olunurmuş. Bu sözləri Azərbaycan Uşaqlar Birliyinin rəhbəri Kəmalə Ağazadə bizim mediaya açıqlamasında deyib. Görün, insanın vəsvəsindən sui-istifadə halları nə həddə olub ki, Rasilə Əliyeva məsuliyyətə cəlb olunduğu üçün Lənkəran toy bayram edib. Hətta qurban kəsib deyə o bildirib. Qeyd edək ki, Baş Prokurorluğun təqdimatı ilə 9-cu sinif şagirdlərinə öz evində zorakılıq göstərən Rasilə Arif qızı artıq vəzifəsindən azad olunub. Olayla bağlı isə Cinayət Məcəlləsinin 309.1 vəzifə səlahiyyətlərini aşma maddəsi ilə cinayət işi açılıb.